Akşamınız xeyirli olsun. Ayrıbı xəbərə xoş gəlmisiniz. Əsas buraxılışımızla qarşınızdayıq. Studiyada Leyli Namik qızıdır. Əvvəlcə günün baş xəbərlərinə diqqət yetirək. Biz Zəngəzur dəhlizini mütləq icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməz. Prezident Rusiyadan Ermənistana silah daşıyanlardan danışdı. Mənim dediyim sözlər deyil, faktlardır. İskəndər Raşidi ilə bağlı mesaj verdi. Daha çox şey bilir. Sürətli avtomagistralda piyada keçidləri arasındakı məsafəni ölçdük. Bu nöqtədə avtomobilimizdə kilometraja sıfırlamışam. Bu yerlərdə insanlar evdən vidalaşıb çıxır. Neçə dəfələrlə qocanı vurublar burada, cavanı vurublar. Bir tərəfdə keçid yoxdur, digər tərəfdəki keçidin qiymətini hesablamaq olmur. Bax, bu qədər xərci bu sadə konstruksiyalı keçidin 10 dənəsi ilə əvəz etmək olardı. Piyada keçidləri ilə bağlı vəziyyətə ARB xəbərdən özəl yanaşma. İcra hakimiyyəti ilə MTK birləşib bina tikmək istəyir, sökülməli binanın sakinlərini razı sala bilmir. Biz köçmək istəmirik. Amma köçənlər də çoxdur. Ora biz necə qayıdaq? Sadəcə razılaşıb çıxsınlar. Şirkət isə razılaşdıra bilmirəm deyir. 47 kvadrat mənzili var, bu bizdən 155 kvadrat bir mənzil istəyir. Köhnə qonşuları üz-üzə qoyan Novastroyka sevdasından danışacağıq. Və daha ətraflı. Prezident İlham Əliyev Hacıqabulda 432 şagird yerlik yeni ümum təhsil məktəbi binasının tikintisi üçün Təhsil Nazirliyinə ilkin olaraq 1 milyon 500 min manat, 12 min nəfər əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən Muğan 1-ci Paşalı, 2-ci Paşalı, Şorbaçı, 1-ci Udullu, Tağılı, 2-ci Udullu, Qubalı avtomobil yolunun tikintisi məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 5 milyon manat ayrılması haqqında sərəncam imzalayıb. Bugün Ermənistanda bəzi revanşist qüvvələr baş qaldıranda bilməlidirlər ki, onların başı lazım olarsa istənilən zaman əziləcək. Biz imkan verə bilmərik ki, erməni faşizmi yenə baş qaldırsın. Ermənistan yenə də öz ordusunu o vəziyyətə gətirib çatdırsın ki, bizə hansısa bir təhdid olsun. Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində bildirib ki, hər hansı təhdid təsbit edilərsə dərhal məhv ediləcək. Bunu hər kəs bilməlidir. Həm Ermənistan, həm də onun havadarları. Bugün Ermənistanda böyük hayharaya səbəb olan hərbi qənimətlər parkının yaradılmasının əsas məqsədi odur ki, Azərbaycan xalqı bu vəhşiliyi heç vaxt unutmasın. Bunu hər kəs bilsin, deyən Prezident İlham Əliyev, bununla paralel olaraq öz maraqlarımızı təmin etmək üçün lazım addımlar atmalı olduğumuzu da bildirib. Deyib ki, Zəngəzur dəhlizinin yaradılması bizim milli, tarixi və gələcək maraqlarımıza tam cavab verir və Azərbaycan xalqı 101 il bundan əvvəl əlindən alınmış Zəngəzura qayıdacaq. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə, daha asan həll edəcəyik. İstəməsə də, zorla həll edəcəyik. Necə ki, mən demişdim müxaribədən əvvəl və müxaribə dövründə ki, öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Müharibədə təkcə ərazi bütövlüyümüzü bərpa etmədik, həm də erməni faşizmini məhv etdik. İndi əsas planlarımızdan biri Ermənistanı beynəlxalq məhkəmələrə verməkdir. Bu sahədə bizə xarici mütəxəssislər də kömək göstərəcək. Çünki təbii sərvətlərimizin talanması, qanunsuz istismarı beynəlxalq cinayətdir, deyən Prezident İlham Əliyev Ermənistana qaçaqmalçılıq yolu ilə külli miqdarda silahın Rusiyadan göndərildiyini bildirib. Biz dəqiq bilirik ki, sərnişin təyyarələri ilə bir erməni silah alverçisi David Galstyan Rusiyada oturub, Rusiya hərbi zavodlarından qanunsuz yollarla silahları alıb, o silahların pulunu Rusiyada fəaliyyət göstərən erməni oliqarxları ödəyib, Abramyan Karapetyan, bu cinayətdir və onlar bu cinayətə görə cinayət məsuliyyətinə cəlb edilməlidir və müxtəlif yollarla bu silahlar qaçaq malçılıq yollarla Ermənistana göndərilmişdir. Və biz onu da Rusiya tərəfindən bildirmişdik ki, David Galstyan keçmiş Ermənistan Müdafiə Naziri Tanayanın biznes şərikidir. Və onlar bunu eyni zamanda qanunsuz qazanç kimi eləyirlər. Və təsadüfü deyil ki, acı məğlubiyyətdən sonra Ermənistan Müdafiə Naziri, hansı ki Azərbaycanı yeni müxaribə ilə hədələyirdi, vəzifədən çıxarıldı və onun biznes şəriki David Qalstyan həbs olundu.
Və Ermənistanda indi istintaq aparılır. Və əgər istintaq ədalətli aparılarsa, bax-bax, dediyim bütün faktlar üzə çıxacaq. Bizdə faktlar var. Və lazım olarsa, biz bu faktları açıqlamağa hazırıq. Mənim dediyim sözlər deyil, faktlardır. Qaçaq malçılıq olub, sərnişin tərələri ilə silah daşınıb. Azərbaycan ərazisinə atılan İskəndər M raketindən də danışan ölkə başçısı xalqa məsələ ilə bağlı aydınlıq gətirəcəyinə söz verib. Bunu inkar etmək sadəcə olaraq mümkün deyil. Hər halda biz öz prinsipial mövqeyimizi bundan sonra da nümayiş etdirəcəyik. Azərbaycan xalqı bütün vacib olan məsələlərlə bağlı dolğu məlumat alacaq. Necə ki, bugünə qədər alıb, necə müharibə dövründə tam həqiqəti mən demişdim Ermənistandan fərqli olaraq. İndi isə Ermənistan rəhbərləri susurlar. Onlara sual veriləndə ki, siz İskəndər M raketlərindən istifadə etmişsiniz, susurlar. Ağızlarına su alıblar. Halbuki biz bilirik ki, necə atılıb, nə vaxt atılıb və daha çox şey bilirik. Dövlət başçısı Rusiya mətbuatında İskəndər M raketi ilə bağlı yayılan xəbərlərə də diqqət çəkib. Azərbaycanın güya Türkiyə ilə birlikdə raketlərin qalıqlarını Suriyadan gətirib Şuşaya qoyması ilə bağlı məlumatları ölkəmizə qarşı açıq ittiham adlandıran Prezident İlham Əliyev bunu yayanlara vicdanlı olmağa çağırıb. Azərbaycan Prezidenti hər zaman olduğu kimi fikirlərini kifayət qədər aydın və konkret ifadə edib. Əgər Ermənistan Xarici İşlər Nazirliyi eşitdiklərini istədiyi şəkildə yozaraq təqdim etmək istəyirsə, bu artıq onların mənfur niyyətinin göstəricisidir. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan Prezidentinin Ermənistana qarşı güc tətbiq etmək təhdidi ilə çıxış etdiyi iddiasına cavab verib. Dövlət başçımızın fikirlərini təfsir etmək istəyənlərin diqqətinə çatdırmaq istərdik ki, Azərbaycan Prezidenti 20 aprel tarixli müsahibəsində Azərbaycana qarşı Ermənistanda baş qaldıra biləcək revanşizmdən və ərazi bütövlüyümüzə ola biləcək təhdidlərdən bəhs edib və əgər mümkün təhdidi təsbit etsək, onu məhv edəcəyik. Çünki bu, milli müdafiədir, milli təhlükəsizlik məsələsidir deyə vurğulayıb. Bu isə Ermənistan Xarici İşlər Nazirliyinin iddia etdiyi kimi Ermənistanın ərazi bütövlüyünə təhdid deyil. Əksinə, Ermənistan tərəfindən Azərbaycanın beynəlxalq tanınmış sənədləri çərçivəsində ərazi bütövlüyünə ola biləcək hər hansı təhdidi cavablandırmaq qətiyyətimizin göstəricisidir. Xatırlatmaq istərdik ki, dövlət başçısı müsahibəsində eyni zamanda Azərbaycanın əməkdaşlığa hazır olduğunu söyləyib. Ermənistanın Azərbaycanlılara qarşı dövlət səviyyəsində törətdiyi soyqırımı və abidələrimizin dağıdılmasına rəğmən bizim gələcəyə baxmalı olduğumuzu vurğulayıb. Ötən il Dağlıq Qarabağda baş verənlər dondurulmuş münaqişənin olmadığını bizlərə xatırlatdı. Biz sülhün yaradılması üçün bütün səylərimizi səfərbər etməliyik. Bu fikirləri Avropa Parlamentinin prezidenti David Sassoli, Avropa Şurası Parlament Assambleyasının yaz sesiyasında çıxışı zamanı bildirib. Stat, ötən il Avropa Şurasının iki üzv dövləti arasında müharibə oldu. Hər iki ölkə böyük itkilərə məruz qaldı. Bu bizə xatırlatdı ki, heç bir münaqişə dondurulmuş qala bilməz. Biz bu halların baş verməməsi üçün sülh namına bütün səylərimizi səfərbər etməliyik. İşğaldan azad edilən ərazilərdəki yenidən qurma işlərində Azərbaycanın yanında olmaq istəyirik. Tikinti, ağıllı kəndlər, yaşıl enerji, kənd təsərrüfatı, su təhlükəsizliyi ilə bağlı İsrailin böyük təcrübəsi var. İsrailin Azərbaycandakı səfiri George Dick Ayrıbə xəbərə müsahibəsində bildirib ki, tezliklə hökumətlərarası komissiya iki ölkə arasındakı əməkdaşlıq barədə müzakirələrə başlayacaq. Bu günə qədər Füzuli, Cəbrayıl və başqa ərazilərə səfər etmişəm. Müharibənin fəsadları çox təsirli idi. Mənim örnək götürdüyüm şəxslərdən biri İsrailin sabiq prezidenti Şimon Perezdir. O deyirdi ki, bir yerdə ki, heç nə yoxdur, orada hər şey etmək mümkündür. İndi o ərazilərdə heç nə yoxdur və bu Azərbaycana o əraziləri istədiyi kimi qurmağa imkan verir. Biz yenidən qurma işlərində də Azərbaycanın yanında olmaq istəyirik. Tikinti, ağıllı kəndlər, yaşıl enerji, kənd təsərrüfatı, su təhlükəsizliyi ilə bağlı İsrailin böyük təcrübəsi var. Buna görə biz həmin ərazilərə gəlib yenidən qurma istiqamətində çalışa bilərik.
Çexiya ilə yaşanan qalmaqalla əlaqədar Rusiyalı diplomatlar Avropa ölkələrindən qovulmalıdır. Bu fikirləri Çexiyanın Xarici İşlər Naziri Jan Hamaçek Avropa İttifaqına və NATO-ya üzv ölkələrə çağırışı zamanı deyib. Bundan başqa bildirib ki, Rusiyanın ölkədəki səfiri Aleksandr Zmeyevskini Xarici İşlər Nazirliyinə çağıracaq. Çexiya 2014-cü ildə silah ambarında baş verən partlayışda Rusiyanın hərbi kəşfiyyat agentlərinin əlinin olduğunu bildirərək bu ölkənin 18 diplomatını ərazisindən qovub. Biz Avropa İttifaqı və NATO ölkələrini həmrəyliyə çağırırıq. Biz hər şeyə hazırıq. Hətta münasibətləri sıfırdan başlamağa belə. Bu o deməkdir ki, onların hamısını evlərinə göndəririk. Bu arada Moskva, Amerika Birleşmiş Ştatlarının Rusiyadakı səfirliyinin 10 əməkdaşının persona non grata, yəni arzu olunmaz şəxs elan edilməsinə dair Vaşinqtona nota verib. Diplomatlar mayın 21-nədək Rusiyanı tərk etməlidirlər. Bu barədə məlumatı Rusiya Xarici İşlər Nazirliyi yayıb. Bugün Amerika Birleşmiş Ştatlarının Moskvadakı səfirdən müavini Bart Gorman Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb və Rusiya tərəfinin notası ona təqdim edilib. Nazirliyin məlumatına görə yaxın gələcəkdə Amerika Birleşmiş Ştatlarının son anti-Rusiya sanksiyaları dalğasına kompleks cavab tədbirləri çərçivəsində növbəti addımlar atılacaq. Xəbər verdiyimiz kimi Rusiya prezidenti Vladimir Putin Federal Məclisə illik müraciətindən çıxış edir. Bu il tədbiri işıqlandırmaq üçün 435 jurnalist akredit olunub. Çıxışında Rusiya dövlət başçısı, Belarusda planlaşdırılan dövlət çevrilişi, Qarabağda silahlı münaqişənin dayandırılmasında Rusiyanın rolundan danışıb. Rəqiblərinə bir sıra mesajlar da verib. Rusiya prezidenti Vladimir Putin illik müraciəti zamanı Belarusda planlaşdırılan dövlət çevrilişi Qarabağda silahlı münaqişənin dayandırılmasından danışıb və ölkəsinin siyasi rolunu qeyd edib. Hər şey Belarusda real çevrilişə cəhd aparırdı. Heç kim düşünmür ki, nə qədər insan bundan əziyyət çəkəcəkdir. Suriyada, Liviyada gərginliyin aradan qaldırılmasına, dialoqun başlamasına töhfə vermişik. Ölkəmiz Qarabağda silahlı münaqişənin dayandırılmasında da vacib rol oynayıb. Beynəlxalq ictimaiyyətlə yaxşı münasibətləri qorumaq istədiyini vurğulayan Putin, hazırda bir sıra ölkələrlə aralarında yaşanan gərginliyə işarə edib. O, rəqiblərinə bir sıra mesajlar verməyi də unutmayıb. Rusiyaya qarşı düşməncəsinə addımlar dayanmır. Bəzi ölkələrdə pis bir adət yaranıb. Hər hansı bir səbəbdən və ya əksər hallarda heç bir səbəb olmadan Rusiyanı hədəfə almaq. Bu, sanki həmin ölkələrdə bir növ idman növünə çevrilib. Bu baxımdan biz son dərəcə təmkinli, heç bir istisna olmadan deyəcəm, təvazükar davranırıq. Təkcə belə düşməncəsinə hərəkətlərə yox, həmçinin açıq-aşkar kobudluğa da bir çox hallarda cavab vermirik. Çünki beynəlxalq ictimaiyyətlə yaxşı əlaqələrimizin olmağını istəyirik. Biz həqiqətən də körpüləri yandırmaq niyyətində deyilik. Ancaq kimsə bizim yaxşı niyyətimizi etinasızlıq və ya zəiflik kimi qəbul edirsə, körpüləri özü uçurursa, bilməlidir ki, Rusiya dərhal sərt cavab verəcək. Rusiya prezidenti ölkəsinin təhlükəsizlik maraqlarını təhdid altına alanlara və təxribat təşkil edənlərə xəbərdarlıq edib. Onlar əməllərinə uzun müddətdir, heç nəyə görə peşman olmadıqları qədər peşman olacaqlar. Bizim kifayət qədər səbrimiz, məsuliyyətimiz, professionallığımız, özümüzə əminliyimiz və sağlam düşüncəmiz olacaq. Ancaq ümid edirəm ki, heç kim Rusiya məsələsində qırmızı xətti keçməyəcək deyə Kreml rəhbəri əlavə edib. Xarici xəbərləri davam etdiririk. Suriyadakı rejimin başçısı Bəşər Əsəd prezident seçkisi keçirməyə hazırlaşır. Seçki bu il mayın 26-sında keçiriləcək. Əsəd 2000-ci ildən Suriyaya rəhbərlik edir. O, dövlət başçısı olan atası Hafiz Əsədin vəfatından sonra hakimiyyətə gəlib. Ölkədə isə 2011-ci ildən vətəndaş müharibəsi gedir. 2014-cü ildə keçirilən seçkidə Əsədin 88% səslə yenidən dövlət başçısı seçildiyi elan olunub. Sürətli avtomagistralda piyada keçidləri arasındakı məsafəni ölçdük. Bu nöqtədə avtomobilimizdə kilometraja sıfırlamışıq. Bu yerlərdə insanlar evdən vidalaşıb çıxır. Neçə dəfələrlə qocanı vurublar burada, cavanı vurublar. Bir tərəfdə keçid yoxdur, digər tərəfdəki keçidin qiymətini hesablamaq olmur. Bax, bu qədər tərcih o sadə konstruksiyalı keçidin
10 dənəsi ilə əvəz etmək olardı. Piyada keçidləri ilə bağlı vəziyyətə ARB xəbərdən özəl yanaşma. Anons barədə az sonra biləcəksiniz. Hələlik isə günün COVID-19 statistikasına nəzər salaq. Azərbaycanda koronavirusla 2075 yeni yoluxma faktı qeydə alınıb, 2480 nəfər sağalıb, 32 nəfər isə xəstəliyin qurbanı olub. Hazırda aktiv xəstə sayı 31733 nəfərdir. Son sutkada virus əleyhinə peyvənd olunanların sayı da açıqlanıb, 14680 nəfər. Bununla da indiyə qədər vaksin olunanların ümumi sayı 1.366.890 olub. Davam edirik. Sabunçu rayonu Ramana qəsəbəsindəki yeni yaşayış kompleksində daha 40 şəhid ailəsi və Qarabağ müharibəsi əlilinə məzidlər təqdim olunub. Bu ilin sonuna qədər isə bu kateqoriyadan olan şəxslərə 3000 ədək mənzil və fərdi evin verilməsi planlaşdırılır. Mənzillərin bölgüsü zamanı şəffaflığı təmin etmək məqsədi ilə püşkətmə keçirildi. Ailələrə verilən mənzillər tam təmirlidir və bütün kommunikasiya xətləri ilə təchiz edilib. 2016-cı ildən mən mənzil növbəsində dayanmışdım və bu günləri iki otaqlı mənzilə təmin olundum. Yeni evin açarlarını təqdim elədilər. Mənə 11 nömrəli binanın 44-cü mənzilini veriblər, iki otaqlı mənzildir. Çox sağ olsunlar. Qasımov Əli İbrahimoğlu, Ağdərə İstiqamətində gedən döyüşlərdə şəhid olub. Gəldilər, qeydiyyata aldılar, iki otaqlı ev verdilər. Sağ olsunlar. Bugün verilən mənzillər də daxil olmaqla 2021-ci ilin planı üzrə artıq 300 mənzil şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə təqdim edilib. Bu ildən artıq regionlarda da fərdi evlərin tikilərək bu kateqoriyadan olan şəxslərə verilməsi planlaşdırılır. Cari ildə bu kateqoriyadan şəxslərdən 3000 mənzillərlə təmin olunacaq. Artıq o şəxslərdən 300-ü təmin olunur, digərlər yaxın günlərdə təminat həyata keçiriləcək. Bölgələr həmçinin bu illəri 450 fərdi inşa olunacaq. Mənzillər vətəndaşın ailə üzvünün sayına uyğun olaraq 1-2-3 otaqlıdır. Mənzillər tam təmirlidir və mətbəx mebelinə təchiz olunur. Ümumilikdə indiyədək şəhid ailələri və müharibə əlillərinə 9500 mənzil və fərdi ev verilib. Prezident İlham Əliyevin 25 yanvar 2021-ci il tarixli sərəncamı ilə 2021-2025-ci illərdə bu kateqoriyadan olan şəxslərə 11000 mənzil və fərdi evin verilməsi nəzərdə tutulub. Nurani İbrahimova, İlham Hikmətoğlu, ARB Xəbər. Daha bir marşrut xətti Bakı-Karta keçir. Söhbət 119 nömrəli marşrut xəttindən gedir. Beləliklə, aprelin 23-dən Memar Əcəmi metro stansiyası Xırdalan şəhəri üzrə hərəkət edən 119 nömrəli avtobuslarda gediş haqqı Bakı-Kart vasitəsilə ödəniləcək. İki gün əvvəl aeroport yolunda baş verən dəhşətli avtoqəza hələ də danışılır. Ana ilə övladı dünyasını dəyişdi, sürücü həbs edildi. Bu hadisə iki ailənin faciəsi oldu. Bir qrup insan sürücünü qınadı ki, piyadanı niyə görməyib? Başqaları günahı piyadada axtardı ki, sürətin saatdə 110 km olduğu yola niyə ehtiyatsız şəkildə daxil olursan? Amma böyük əksəriyyətinin qəti fikri belədir. Adı çəkilən yol boyunca piyada keçidlərinin sayı yetərincə deyil. Məlum hadisədə məhz bu səbəbdən baş verib. Məsələyə daha fərqli tərəfdən yanaşmağa çalışmışıq. Baxaq. Deməli, biz hazırda Binə qəsəbəsi ərazisində, yəni havalimanı yolunda üzü Mərdəkan istiqamətinə gedəcəyik. Qarşımızda isə yerüstü piyada keçidi. Bəli, bu nöqtədə avtomobilimizdə kilometrajı sıfırlamışıq. Yəni, buradakı piyada keçidi ilə növbəti piyada keçidinin arasındakı məsafəni ölçəcəyik. Getdik. Verirsinizsə, məndən sağda da yaşayış məntəqələri var, solda da yaşayış məntəqələri var. Amma bu nöqtəyə qədər hələ ki, bir piyada keçidinə nə yerüstü, nə də ki, zebra şəkilində yerə çəkilən piyada keçidinə hələ ki, rast gəlməmişik. Hərəkətimizi davam etdiririk. Deməli, bura qədər olan məsafə təqribən 5500 metr, yəni 5 km yarım.
Hər iki piyada keçidin arasındakı məsafə 5 kilometr yarım. Bu cür yerlərdə yaşayanlar hər gün sürətli yolun bir tərəfindən digərinə bu şəkildə keçməyə məcburiyyətində qalırlar. Bizim bu buzovna məhəlləmiz Şahın 1-dir, Şahın 2-dir. Çox bərbad vəziyyətdədir. Keçmək olmur. Neçə dəfələrlə qocanı vurublar burada, cavanı vurublar. Maşınlar da 110 sürətli qoyub. Dəqiqələrlə qaldıq, 15 dəqiqə, 20 dəqiqə qaldı ki, burada gözləyirik ki, təhlükə olmasın, keçək. Keçid olsa yaxşı olan maşın sürətlə gəlir, gözləyirəm keçəndə, keçirəm elə. Cavanlar qaça-qaça keçir, qocalar da axsıya-axsıya. Ehtiyatla keçirik, amma yolla keçirik. Əslində mövcud vəziyyət təkcə havalimanı yolunda yaşanmır. Paytaxtın hansı istiqamətindən kənara çıxsaq, mənzərə təxminən eynidir. Məsələn, Hövsan yolu. Lazımi yerlərdə keçidlərin olmamasını görəndə insanın ağlına ilk gələn maliyyə çatışmazlığı olur. Düşünürsən ki, yəqin yetərincə vəsait yoxdur. Amma üzünü çevirib dəbdəbəli keçidlərə baxanda deyirsən, yox, müraciət olunursa pul da ayrılır. Ukrayna dairəsi, havalimanı Mərdəkan yolu, Qala qəsəbəsi. Bax, bu qədər xərci o sadə konstruksiyalı keçidin 10 dənəsi ilə əvəz etmək olardı. Bu nəqliyyat təhlükəsizliyi, yol təhlükəsizliyi deyəndə bərbəzək düşünülmür. Yəni burada otel tipli piyada keçidi tikim. Belə yanaşmalar olmur. Yol hərəkət təhlükəsizliyi də sırf insanların sağlamlığının qorunması, təhlükəsizliyin təmin edilməsi məqsəd güdür. Və bu ən ucuz formada necə başa gəlirsə, dünya təcrübəsində buna gedirlər. Bizdə də görünür tərsi gedir də. Yəni ən baha hansıdır onu edirlər. Bu keçidlərin hər birinin neçəyə başa gəldiyini öyrənmək, vurub bölmək və birinin qiymətinə neçə sadə konstruksiyalı keçidin inşa oluna biləcəyini göstərmək istərdik. Amma keçidlərin simetri dəyərinin xüsusi qorunan sir kimi gizli saxlanıldığı qənaətinə gəldik. Xeyli vəsait hesabına inşa olunub piyadasız qalan və yerləşdiyi məkana baxanda təyinatını anlamaqda çətinlik çəkdiyin keçidlərdən isə danışmayaq. Yolu keçəndə isə ümumiyyətlə susaq. Susaq ki, bütün diqqətimiz yolda olsun, yoxsa öləndə də söylən özümüz olacaq. Gündüz Vakifoğlu, Real Muğanoğlu, Nəriman Hüseynzadə, ARB Xəbər. İcra hakimiyyəti ilə MTK birləşib bina tikmək istəyir, sökülməli binanın sakinlərini razı sala bilmir. Biz köçmək istəmirik. Amma köçənlər də çoxdur. Ora biz necə qayıdaq? Sadəcə razılaşıb çıxsınlar. Şirkət isə razılaşdıra bilmirəm deyir. 47 kvadrat mənzili var, bu bizdən 155 kvadrat bir mənzil istəyir. Köhnə qonşuları üz-üzə qoyan Novastroyka sevdasından danışacağıq. Bəli, çoxlarımızı narahat edən problemdən danışacağıq, az sonra təqdim edəcəyik. Yaşad Fondu vətən müharibəsində ağır yaralanan daha 12 qazini Türkiyəyə göndərib. Həkimlərin rəyi nəzərə alınaraq, qazilərin müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Söz gedən fond proses tam yekunlaşana qədər qaziləri nəzarətdə saxlayacaq. Həkim rəyi əsasında ağır yaralı olan qazilərin müalicə üçün xaricə göndərilməsi bundan sonra da davam etdiriləcək. Yaşad Fondunun dəstəyi ilə Türkiyə Respublikasına göndərilən qazilərimizin ümumi sayı 63 nəfər təşkil edir və o qazilərimizdən 7 nəfəri sağalaraq artıq vətənə geri dönüblər. Hal-hazırda Türkiyə Respublikasında 56 bizim ağır yaralı qazimiz müalicəsini davam etdirir və qarşıdakı günlərdə də proses tərəfimizdən davam etdiriləcək. Yaşad Fonduna 32 milyon manatdan artıq vəsait köçürülüb və onun 18 milyondan artıq vəsaiti təyinatı üzrə, yəni 4 fəaliyyət istiqaməti üzrə xərclənib. Prezident İlham Əliyev ötən gün Hacı Qabul Sənaye Məhəlləsinin açılışını edib. Bu barədə xəbər vermişdik. Sənaye Məhəlləsində hazırda 5 müəssisə fəaliyyətdədir. Əməkdaşlarımız Nərmin və Bəxtiyar həmin müəssisələrdə olublar. Müəssisələr hansı məhsulları bazara çıxaracaq, illik istehsal gücləri nə qədərdir, indi biləcəksiniz. Tikinti materiallarını istehsal edəcək avadanlıqlardan plastik taralara, gübrələrdən plastik qablara. Bütün bunlar Hacıqabul Sənaye Məhəlləsində hazırda işlək vəziyyətdə olan müəssisələrdə istehsal olunan məhsullardır. Bura həm ərazisi, həm də investisiya həcminə görə Azərbaycanda hələlik ən böyük sənaye məhəlləsidir.
Hacıqabul Sənaye Parkında fəaliyyət göstərən müəssisələrdən biri də hazırda olduğumuz müəssisədir ki, bura tikinti materiallarını istehsal edən avadanlıqlar istehsal edəcək, 100-dən çox işçi fəaliyyət göstərəcək və bura həm də Hacıqabul və ətraf bölgələrin sakinlərini əhatə edəcək. Müəssisədə istehsalat avadanlıqları əsasən Avropa, Yaponiya və Türkiyə istehsalıdır. Dəzgahın yaxşı bir xüsusiyyətlərindən biri odur ki, dəzgah 3 koordinatlı sistemləndir. Bu da imkan yaradır ki, görülən əməliyyat, gördüyümüz iş daha tez vaxta başlayasın. Bu sektorda istehsal etdiyi avadanlıqlar indiyə qədər ya Avropadan gəlmiş, ya da Türkiyədən gəlmiş Azərbaycana. Amma indi bundan sonra Elbir Maşın Qarma Zavodunda istehsal olunan avadanlıqlar həm daxili bazarda sifarişçilərin tələbatını ödəyəcək, həm də ki, eksport etmə imkanlarımız böyüdür. Bu da bir növ Azərbaycandan avadanlıqlarla, bu sahənin avadanlıqları ilə bağlı valyutanın xaricə axınının bir növ qarşısını almış kimi olacaq. Sənaye müəssisəsində fəaliyyətdə olan digər bir müəssisə isə maye, toz, gel və yarpaq gübrələri istehsalı ilə məşğuldur. Layihənin əhəmiyyəti Azərbaycanda bu tip gübrələrə olan tələbatın ödənilməsi və xaricdən asılılığın aradan qaldırılmasıdır. Azərbaycan torpaqlarının bir çoxu şoran torpaqlardır. Bir çoxu demeyim, üçdə biri civarında şoran torpaqlardır. Bu şoran torpaqlarda hər cür məhsul yetiştirmek çox çətindir. Amma artıq bizim bu preparatlar var ki, nanoteknoloji ilə hazırlanmış infertiximiz var ki, o infertix bizə 2-4 mikronize kükürt var. 90% bu mikronize kükürtü adam bitki ya toprağa ya bitkiye verdiği zaman toprağın pH'ini aşağı salıyor. Bitkinin daha hızlı bir şekilde büyümesine kömek ediyor. Burada ise kent təsərrüfatı məhsullarının qablaşdırılması ve daşınması için istifadə olunan plastik taralar, yani plastik yeşiklər istehsal olunur. Zavodun illi istehsalı gücü 600-900 tondur. Əsasən Çin istehsal olan avadanlıq vasitəsilə istehsal həyata keçirilir və burada məhsul əsasən plastik tullantıların təkrar emalından hazırlanır. Hal-hazırda bizim 5 nəfər işçi çalışır. Gələcəkdə bu işçi sayı hardasa 20-25 nəfərə qədər artmağı gözlənilir. İşçilərimiz də əsasən yerli kənd sakinlərindən ibarətdir. Bizi əsasən daxili bazar üçün işləyirik. Yəni bizim məhsullar isə daxili bazarda və daxili bazarda yığılan meyvələrin eksportunda istifadə olunur. Plastik su qablarının istehsalını həyata keçirən müəssisə isə ildə 350 min su qabı satışa çıxarmaqla həm idxalın əvəzlənməsini həyata keçirəcək, həm də yeni ixrac imkanları yaradacaq. Ən əhəmiyyətlisi isə qapaqların istehsalında yerli xammaldan istifadə olunmasıdır. Bizim normaldə şu anda üretim sayımız 350 bin. Azərbaycan dahili bazarda hal-hazırda ihtiyaç olan yaklaşık ortalama 200 bin adet ihtiyaç var. Tabi bu gelecekte biraz daha artacak. Biz fazla üretmiş olduğumuz ürünleri Azərbaycan çevresindeki ülkelerde, harici ülkelere satışını yapacağız. Yeri gelmişken Hacıqabul Sənaye Məhəlləsində mövcud layihələrin fəaliyyəti 364 yeni iş imkanı deməkdir. Hazırda məhəllədə 10 müəssisə rezident kimi qeydiyyata alınıb. Bunlardan 5-i 20 aprel tarixində fəaliyyətə başladı. Daha 5-inin isə növbəti mərhələdə artıq mərhələlərlə istismara verilməsi nəzərdə tutulur. Növbəti mərhələdə istismara veriləcək layihələrdən gübrə istehsalı, müxtəlif qablaşdırma məhsullarının istehsalı layihəsi, istilik izolasiya materiallarının istehsalı layihələri kimi layihələri var. Ölkənin regionlarında ümumilikdə 5 sənaye məhəlləsi fəaliyyət göstərir. Sənaye məhəllələrində həyata keçirilən layihələr üzrə investisiyaların ümumi həcmi 103 milyon manat təşkil edir. Müəssisələrə ümumi investisiya qoyuluşları isə 73 milyon manatı ötüb. Bakıya gəlməyən insan növbəti səfərində paytaxtda hansısa yeni göydələrinin ucaldığını görür. Təbii ki, bunun müsbət və mənfi tərəfləri var. İndi fikrimiz o binaların yaxşısı, pisi haqqında danışmaq deyil. O binaların təməlinin qoyulması, inşaatın reallaşdırılması üçün sakinlərlə razılaşdırma mərhələsindən danışacağıq. MTK ilə sakinlər arasında razılaşdırılmayan əsas məqam təbii ki, pul məsələsi olur. Növbəti belə bir hadisə Nəsimi rayonu ərazisində yaşanır, amma bu hadisədə şirkət problemin puldan qaynaqlandığını deyir. Qarşı tərəfin isə səbəbləri başqadır.
Nəsimi rayonu Şamil Əzizbəyov küçəsi. Ərazidə təxminən 2 ildir ki tikinti işləri aparılır. Artıq 2 göydələn hazır olmaq üzrədir. Amma onların sayı 3 olmalıdır. 3-cü binanın isə taleyi düyünə düşüb. Düyünün açılması üçün 158 nömrəli köhnə binanın sakinləri razılıq verməlidir. Veriblər də, amma hamısı yox. Hal-hazırda bizim binamızda 55 mənzilin 20 mənzili doludur. Qeydiyyatda 57 nəfər insan yaşayır. Bu dəqiqə binamızda biz köçmək istəmirik, biz binamızı saxlamaq istəyirik, bizim evimiz satılmır, bizim evimiz verilmir və heç bir şeyə dəyişilmir. Əslində binaya 2019-cu ildə baxış da keçirilib. Ədliyyə Nazirliyinin məhkəmə ekspertizasının gəldiyi qənaət bu olub ki, tikilidə qəzalı vəziyyət yoxdur. Amma 6 ay sonra təkrar baxış keçirilən zaman ekspertlər yaşayış binasının konstruksiyasının seismik normaların tələblərinə cavab vermədiyi, üstəlik inşaat meydançasının yanında yerləşdirilməsinə görə binada yaşayışın təhlükəli olduğu qənaətinə gəliblər. Bu çala bizim evimizin yaxınlığı eləyiblər. Bunu qəsdən eləyirlər ki, bu ev qəzalı vəziyyətə düşsün. Burada çatlarım müşahidə olunur. Sonra baxa bilərsiniz, bu tərəflərdə gedir, indi qumla tökülüb onun üstü. Onlar da hamısı çat-çat gedir. Çala qazılandan sonra bu çatlar əmələ gəldi. Binanı tərk etməyən sakinlər deyir, həyətdə sonradan çatlar yaransa da, mənzillərdə qəzalı vəziyyətdən söhbət gedə bilməz. Bir dənə də bu evdə çat yoxdur. Sadəcə olaraq, daş bu evdə hal-hazırdır. Baxın, qırıqlıq divarlardır. Moşni binadır. Hal-hazırda bunu Novostroykanı müqayisə olar eləmək. Heç nə olmaz. Hamısı deyirlər ki, bu ev çatdır, bu ev su axır, bu ev qazalıdır, bu da sökülməlidir. 2000-ci ildə bu ev o boyda zəlzələyə dözüb. Biz bilirik ki, bizim binamız möhkəmdir. 70-ci ildə başlayıb tikilməyə, 73-cü ildə istismara verilib. Cənab Prezidentin sərəncamı ilə 1950-ci illərdən əvvəl tikilən və qəzalı olan binalar doğrudan da yəni o siyahıya, sökülən binalar siyahısına düşür. Bizim binamız ona aid deyil. Binanın MTK-nın təklifi ilə razılaşaraq mənzilini tərk edən və artıq bir ildir kirayələrdə yaşayan sakinləri də var. Buradan köçən insanlar, sakinlər, biz çoxluq təşkil edirik. Kooperativin qanununa görə də, heç olmasa 3-də 2 hissəsi kooperativ üzvlərinin yığılmalıdır ki, bir qərar qəbul etsinlər. Bunların yığıldığı insanlar cəmi 9 payçı qalıb bu binadan. Onların isə qol çəkiblər, burada 35 nəfər yaxın insan qalır. Bunun içində körpə uşaqları da yazıblar adları. 72 kvadratıma mən 183 kvadrat mənzil alıram. Bu bina sökülməsə mənim 3 otaqlı mənzilim onlara lazım deyil. Mən isə evi elə tərk ediniz, orada daha yaşamaq mümkün deyil. Eləcə də hamı, nə mebel qalıb, nə bir şey qalıb, ora biz necə qayıdaq? Sadəcə razılaşıb çıxsınlar, 60 kvadrata 1 milyon istəmək. Yəni bunu da biz özümüzdən demirik, ha. Bizə bunu şirkət bildirib. Biz soruşuruq ki, niyə bina sökülmür? Şirkət də bizə deyir ki, biz sənin xəbərin var, sizin qonşularınız belə eləyir. Layihəni icra eləyən Yeni Ailə Mənzil Tikinti Kooperativinin fikirlərini öz dillərindən deşdik. Şirkət rəhbərinin sözlərinə görə, mənzilini tərk etmək istəməyən mülkiyyətçilər daha yüksək məbləğ tələb edirlər. Təkliflərimiz, onlara icra hakimiyyətindən bağladığımız müqavilə əsasən 20-30% təşkil edir. Yəni bu qanunda nəzərdə tutulubdur. Sakinin mənzil kvadratı nə qədərsə, həmin kvadratdan 20-30% artıq. Sadəcə biz onlara ondan da artıq təklif eləmişik, razılaşmırlar. Onlar çox böyük təkliflər istəyirlər ki, bizə təklif göndərirlər ki, razılaşaq. Mənzil var ki, 47 kvadrat ərazisi var, sahəsi var bu adamın. Sənədən heç 29 kvadratdır. Faktiki olaraq bizim işlərin ölçümü ilə belə deyək, 47 kvadrat mənzili var. Bu bizdən 155 kvadrat bir mənzil istəyir, 58 kvadrat bir mənzil istəyir. Yəni bir qaraj sahəsi istəyir. Digər bir sakin var ki, 2 dənə evi var, 12 dənə ev istəyir. Yəni bir təkliflər çox böyükdür. Ona görə bir şirkət onunla razılaşa bilməz. Şirkət razı sala bilmədiyi sakinlərlə bağlı məsələnin həllini yerli icra hakimiyyətinin öhdəliyinə buraxıb. Nəsimi icra hakimiyyəti bu məsələdə təkcə rayonun idarəetmə orqanı kimi yox, həm də layihənin sifarişçisi qismində çıxış eləyir. Amma düyünü açmaqda icra hakimiyyəti də aciz görünür. Şahnisa Sultanova var orada. Şahnisa xanım vətəndaş 112 kvadrat qeyri-yaşayış sahəsinin əvəzinə 133 kvadrat qeyri-yaşayış sahəsi təklif olunur tam təmirli. Fəridə xanım var 48 47 tam 199 kvadrat metrin əvəzinə 99 tam 149 kvadrat
mənzil təklif olunur. Vətəndaş Mirəkrəm Abdullayevə faktiki sahəsi 128,02 kvadrat metr olan 2 mənzilin əvəzinə ümumi sahəsi 209 kvadrat metr olan 2 mənzil təklif olunur. Rasim müəllim, o da şahidçilərdən biridir. Rasim Səmədovun 120 kvadratlıq mövcud mənzilin əvəzinə 164 kvadrat metr, bu hələ bir hissəsidir. Yəni bundan artıq şirkət və ya nədən narazı ola bilərlər? Köçmək istəməyən sakinlərin gətirdikləri əsas səbəb binanın heç də iddia edildiyi kimi qəzalı vəziyyətdə olmamasıdır. Həmin 14 mülkiyyətçi Nəsimi rayonu ərazisindəki 226 qəzalı binanın siyasında yaşadıqları tikilinin adının olmadığını deyir. Kəskin qəzalı olmasa da artıq istifadə müddətini bitirmək üzrə 60-70-ci illərin binasıdır. Şəhərin ümumi görünüşünə xələl gətirir o bina, əlavə balkon tikililəri var, yüklənməsi binanın artmışdır. Bu da gələcəkdə hər hansı bir fəsadlara səbəb ola biləcək. Nəsimi rayon icra hakimiyyəti başçısının sərəncamının ləğvi ilə bağlı məhkəməyə müraciət etmişlər. Məhkəmənin son qərarına əsasən həmin iddia rədd edilmişdir. Lakin biz onların vəkilləri ilə danışdıq ki, yəni məqsədiniz, fikriniz nədir? Dedilər, biz kassasiya şikayəti etmişik. Artıq kassasiya şikayətinin nə vaxt təyin olunacaq, o barədə hələ məlumatımız yoxdur. Çünki aprelin əvvəllərində olan bir məsələdir. Ümumilikdə 227 mülkiyyətçidən 213-ü ilə razılıq əldə olunan ərazidə digərləri sözgedən sərəncamın ləğvini istəyir. Amma qurum rəsmisi deyir ki, bu gözlənti yersizdir. Çünki həmin binanın layihədən çıxarılması müzakirə mövzusu deyil. Səbinə Qurban, Feyruz Rasimoğlu, Şamil Şakiroğlu, ARB Xəbər. Və sonda efirimizi Müdafiə Nazirliyinin yayımladığı işğaldan azad olunan kəndimizin görüntüləri ilə bitirmək istəyirik. Söhbət Ağdamın Baş Qərbənd kəndindən gedir. Görüntülər bir qədər sonra ekrana gələcək. Bəli, hazırda kəndimizin görüntülərini izləyirsiniz. Kənd haqqında qısaca məlumat vermək istəyirəm. Baş Qərbənd Ağdamın Qərbənd kənd inzibati ərazi dairəsində yerləşir. Xaçın çayının sağ sahilində Qarabağ düzündədir. Keçmiş adı Kəkilbəyli Qərbənd adlanıb. Kəkilbəy Qərbəndlilərin bu kənddə məskunlaşmış başçısının adı olub. Yaşayış məntəqəsi vaxtı ilə Qışlaq adlı yerdə salınıb. Ermənistan Silahlı Qüvvələri kəndi 1993-cü ildə işğal etmişdi. Üç tərəfli bəyanat əsasən, kənd 2020-ci il noyabrın 20-sində Azərbaycana qaytarılıb.